vaxtınız xeyir olsun. Bilik xəzinəsini izləyirsiniz. Studiyasına bərabər mənəm Zümrüt, Məmmədzadə. Artıq bazar gündür və boy deməkdir ki, kanalın sizin efirində Bilik xəzinəsinin vaxtıdır. Bu dəfə də çox fərqli bir oyunla sizin qarşınızda olacaq. Qeyd edeyim ki, Şəki Şəhər Təhsil Şöbəsi və Kanal İsim birgə təşkil etdiyi ümumili lider Heydər Əliyevin 91-ci il dönümünə həsr olunmuş Biz müasir Azərbaycan tarixini öyrənirik başlığı ilə keçirilir bu buraxılışımız. Vaxt itirmədən sizə təqdim edirəm. İlk komandamız Nuxa komandasıdır. Komanda iştirakçıları Nəzrin Ramazanova və Naira Yunusovadır. İndi onları tanıyacaq. İlk olaraq biz Nuxa komandasının iştirakçısı Nəzrin Ramazanovanı tanıyacaq. Buyur Nəzrin. Ramazanova Nəzrin, 20 saylı orta məktəb, 11-ci sinif. Növbəti iştirakçımız isə Naira Yunusovadır. İndi onu tanıyırıq. Naira Yunusova, 20 saylı tam orta məktəb, 11-ci sinif şagirdi. 3-cü qrupa hazırlaşıram. Bu qədər. Uğurlar arzu oluruq. Sizə bu Nuxa komandası və onun iştirakçıları idi. Digər komandamız da Çələbi xan komandasıdır. Çələbi xan komandasında Nazilə və Aysel Çələbi xan komandasını təmsil edəcək bugün. İlk olaraq biz Nazilə Məsimovanı tanıyacaq. Nazilə Məsimova, Şəkər 7 saylı orta məktəb 11-ci sinif şagirdiyəm. 2-ci ixtisas qrupuna hazırlaşıram. Boş vaxtlarımda kitab oxumağı xoşlayıram. Digər iştirakçımız Aysel Hüseynovadır. Mən Aysel Hüseynova, 7 sayı tam orta məktəbim, 11B sinifində təhsil alıram. 2-ci ixtisas qrubu üzrə hazırlaşıram. Məqsədim İqtisad Universitetinin Beynəlxalq Münasibətlər Fakültəsində təhsil almaqdır. Uğurlar arzu oluruq sizə də. Növbəti komandamız da Qala komandasıdır. Qala komandasının iştirakçıları Məhəmməd Fərmanlı və Aysən Baxışovadır. Aysən, səhv eləmirəmsə, artıq oyunumuza iştirak edib və bugünkü oyunda da təbii ki, sizə uğurlar arzu oluram. Kim layiqdirsə, sonda o qazanacaq təbii ki və biz ilk olaraq Məhəmməd Fərmanlını tanıyırıq. Mən Məhəmməd Fərmanlı, 4-cü ixtisas qrupuna hazırlaşıram. Məqsədim həkim olmaqdır. Növbəti iştirakçımız Aysən Baxışovadır. Onu tanıyaq. Mən Baxışova Aysən, 1 nömrəli orta məktəbdə təhsil alıram. 4-cü ixtisas qrupuna hazırlaşıram. Məqsədim həkim olmaqdır. Son olaraq Xansaray komandasını sizə təqdim edirəm. Xansaray komandasının iştirakçıları Nurpaşa Mustafayev və Röya Rəcəblidir. İlk olaraq biz Nurpaşa Mustafayevi tanıyacaq. Mən Nurpaşa Mustafayev, 20 saylı tam orta məktəbdə təhsil alıram, 11-ci sinifdə oxuyur. Mən Rəcəbi Röya, 11-ci sinif şagirdə, 20 saylı orta məktəbdə təhsil alıram. Məqsədim tərcüməçiliyi olmaqdır. Tərcüməçi kimi fəaliyyət göstərmək istəyirsiniz, uğurlar arzu olurum sizə. İnşallah Azərbaycanı dünya ölkələri arasında layiqincə təmsil edərsiniz. Bütün şagirdlərə, bütün komandalara bunu arzu edirəm. Vaxt itirmirik və biz Bilik xəzinəsində birinci mərhələyə start veririk.
Belə, bilik xəzinəsində artıq birinci mərhələyə start vermişik. Birinci mərhələnin şərtləri ilə sizi tanış edəcəm. Hər bir komandaya eyni 20 test sualı veriləcək. Hər doğru cavaba görə siz 1 xal qazanacaqsınız. Əgər yanlışa yol versəz, heç də narahat olmağa dəyməz. Heç bir xal itirmirsiniz. Amma çalışın ki, yanlışa yol verməyin. Çünki birinci mərhələnin sonunda xala az olan komanda oyunu tərk edəcək. Ümid edirəm ki, oyunu tərk edən komanda siz olmayasınız. Oyunla bağlı sualınız var? Yoxdur ki, o zaman oyuna başlayırıq. Qeyd edeyim ki, səslənən suallara 10 saniyə ərzində cavab verməlisiniz və mən sualları səsləndirdikdən sonra arxadakı monitorlarda da sualı görmə şansınız olacaq. İlk sualımız belədir. Aşağıdakılardan 3-ü 1991-ci ilin dekabrında baş verib. 1. Azərbaycan İslam Konfransı təşkilatına üzv oldu. 2. Referendum keçirildi. Azərbaycan xalqı dövlət müstəqilliyinə tərəfdarı çıxdı. 3. Azərbaycan BMT-yə üzv qəbul olundu. 4. SSR-i süqut etdi. Qarbaçov SSR prezidenti vəzifəsindən istifa verdi. A variantı 1-2-4, B variantı 2-3-4, C variantı 1-4-3, D variantı 1-2-3. Vaxt gedir. İlk sualımız üçün ayrılan vaxtımız bitdi, sırada isə ikinci sualımız var. Sual belədir. Azərbaycanda prezident vəzifəsi təsis ediləndən neçə il sonra Heydər Əliyev ilk dəfə Azərbaycan Respublikasının prezidenti seçildi. A variantı 3, B variantı 2, C 6, D 4. Vaxt gedir. Növbəti sualımızla davam edirik. Azərbaycan xalqı neçə il sonra və nə vaxt öz dövlət müstəqilliyini yenidən bərpa etdi? 72 il sonra 1990-cı ildə, 73 il sonra 1991-ci ildə, 74 il sonra 1992-ci ildə, yoxsa 75 il sonra 1993-cü ildə? Vaxt gedir. Azərbaycan Respublikasının müstəqilliyini tanıyan ilk dövlətlər hansılardır? A variantı Rusiya, Ukrayna, Belarus, B Gürcüstan, Moldova, İran, C Polşa, Çexiya, Çin, D Türkiyə, Rumıniya, Pakistan. Vaxt gedir. Davam edirik. BMT yaradılandan neçə il sonra Azərbaycan Respublikası onun üzvü oldu? A 40 il, B 36 il, C 25 il, D 47 il. Vaxt gedir. Altıncı sualımızla davam edirik, amma altıncı sualı keçmədən öncə sizin fikirlərinizi almaq istəyirəm. Görək, oyun sizin üçün çətin keçmir ki, Nuxa komandası. Normaldır. Normaldır. Artıq 5 sual biz səsləndirmişik. Nəticəniz necədir? 5-dən də cavab verə bilmisiniz? Suallar çətin deyil ki? Orta. Orta. Ortadır. Bəs Çələbi xan komandası nə düşünür, qızlar? Məncə yaxşı suallar da asandır. Qala komandası? Suallar ortadır. 5 sual toplaya bilmisiniz, Məhəmməd? İnşallah toplamışam. Son olaraq Xansaray komandası ortadır. Və Nurpaşa. Orta. Orta dediyiniz, yəni... Dəqiq olaraq nə qədər? Yazmışaq. Nəticəni sonda görəcək. Davam edirik biz 6-cı sualımızla. 1989-cu il 30 dekabrda baş verən hadisə aşağıdakılardan hansıdır? A variantı Heydər Əliyev Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsinin siyasi bürosunun üzvlüyünə namizəd seçilib. B variantı Gəncə şəhərinin tarixi adı bərpa edilib. C prezident vəzifəsi təsis olunub. D Azərbaycan SSR-nin adı dəyişdirilib. Azərbaycan Respublikası adlandırılıb. Vaxt gedir. Vaxt bitdi. 7-ci sualımız belədir. Aşağıdakılardan 3 əhəmiyyətli hadisə 1971-ci ilə aiddir. 1. Kürsu kəməri işə salındı. 2. Naxçıvan Muxtar Sovet Sosialist Respublikasında Ara su elektrik stansiyası işə salındı. 3. Naxçıvanski adına Respublik orta ixtisaslaşdırılmış internat məktəbi açıldı. 4. Bakıda kondisionerlər zavodu tikildi. 2-3-4, 1-2-3, 3-4-1, 4-1-2. Vaxt gedir.
Qərbi Sibirin neft-qaz yataqlarını kəşf edən azərbaycanlı alim kimdir? A. Mirəsədullah Mirqasımov, B. Fərman Salmanov, C. Mirqasım Məmmədov, D. Azad Mircəzanzadə. Vaxt gedir. Doqquzuncu sualımız belədir. Kim Azərbaycan İSTİRİ Ali Sovet Rəyasət Heyətinin 7 may 1969-cu il tarixli qərarının icrasına imkan vermədi? İmam Mustafayev, Heydər Əliyev, Kamran Bağırov, Vəli Axundov. Vaxt gedir. Azərbaycanın Rusiya ilə İran arasında iki yerə bölünməsindən neçə il sonra Sovet-İran sərhəd qurğuları Azərbaycan vətəndaşları tərəfindən dağıdıldı. 161 il sonra, 150, 176 yoxsa 154 il sonra vaxt gedir. Üçüncü ilin avqustunda hansı hadisə baş verdi? Ermənilər Xocalını işğal etdilər, Azərbaycanda ilk prezident seçkiləri keçirildi, dövlət müstəqilliyi haqqında konstitusiya aktı qəbul edildi, ermənilər Füzuli rayonunu işğal etdilər. Vaxt gedir. İkinci sualımızla davam edirik. 30 yanvar 1998-ci il nə ilə yadda qaldı? Özbəkistanda Azərbaycanın Mərkəzi Asiyada ilk səfirliyi açıldı. Azərbaycanın Xalq Cümhuriyyətinin 80 illiyinin qeyd edilməsi haqqında sərəncam verildi. Azərbaycan Respublikasının yeni konstitusiyası qüvvəyə mindi, yoxsa Bakıda yeni televiziya qülləsi açıldı? Vaxt gedir. İllərində Azərbaycan müstəqilliyini bərpa etdiyi zaman dünya miqyasında mürəkkəb və ziddiyyəti geosiyasi proseslər baş verirdi ki, bu da Azərbaycana öz təsirini göstərirdi. Lakin təəssüf ki, həmin dövrdə ölkəyə rəhbərlik edən şəxslərin yaratma siyasəti ucubatından Azərbaycan geosiyasi baxımdan təcrid olunmuş siyasi həyat yaşayırdı. Hətta bəzi dairələr Ermənistan vasitəsilə 1993-cü ilin əvvəlində Qarabağda işğal əməliyyatlarını genişləndirir, Azərbaycanın içərilərinə doğru ekspansiya siyasətinə el atırdılar. 1993-cü il iyunun 15-dən situasiya dəyişməyə başladı. Bu, Heydər Əliyevin Naxçıvandan Bakıya dəvət edildiyi gün idi. Heydər Əliyev qarşısında duran vəzifələri həll etmək üçün yalnız siyasi diplomatik üsula üstünlük verirdi. Ən çətin anlarda belə Heydər Əliyev danışıqlar, diplomatik yolunu seçdi. Əvvəla bununla o, cəmiyyətimizin fərqli cəhətlərini nəzərə alaraq gələcək düşmənçiliyin yaranmasına imkan vermədi. İkincisi, xarici düşmənlərin bundan yararlanmaq şansını əldə etməsinin qarşısını kəsdi. Üçüncüsü, Azərbaycanın siyasi səhnəsində diplomatik fəaliyyət mədəniyyətinin yerini möhkəmləndirdi. Dördüncüsü isə növbəti nəsil siyasətçilərə nümunə oldu. Heydər Əliyev bu kimi gedişlərdə faktiki olaraq xarici siyasətin də ümumi cizgilərini və əsas metodlarını yaratdı. Bunun üçün ilk növbədə xarici siyasətin daha konkret səviyyədə vəzifələrini aydınlaşdırmaq lazım idi.
Bu vəzifələr içərisində ilk sırada Azərbaycanın müstəqilliyinə və suverenliyinə təminat almaq dururdu. 1993-1995-ci illərdə Azərbaycanda baş verən siyasi hadisələrə nəzər yetirsək, bu vəzifənin nə qədər çətin olduğunu anlaya bilərik. O zaman daxildə qanunsuz hərbi qruplaşmalar xaricdən aldıqları dəstək sayəsində Azərbaycanın müstəqilliyinə və suverenliyinə ciddi ziyanlar vurmaq yolunu seçdilər. Bir-birinin ardınca dövlət çevrilişinə cəhdlər oldu. Bu hadisələrin arxasında Azərbaycanın əsrin müqaviləsini imzalaması və Bakı-Tiblisi-Ceyhan neft kəmərinin çəkilməsinə əngəl törədilməsinin durduğu indi hər kəsə məlumdur. Həmin dövrə Azərbaycanın suverenliyi və müstəqilliyinin təmininin ən böhranlı mərhələsi adlandırmaq olar. Ölkəmiz müəyyən mənada suverenlik və müstəqillik imtahanı verirdi. Bu məqamda Heydər Əliyevin siyasi-diplomatik peşəkarlığı ilə böyük rəhbər və insan kimi güclü iradəsi həlledici rol oynadı. Ölkə beynəlxalq aləmdən suverenliyinə və müstəqilliyinə təminat ala bildi və hər iki istiqamətdə strateji dividend əldə etdi. Birincisi, Qərblə strateji əməkdaşlığa hazır olduğuna dünyanı inandırdı. İkincisi isə bu strateji əməkdaşlığın imkanlarından istifadə edərək öz iqtisadiyyatının gələcək inkişafını təmin etmək imkanı qazandı. 1995-ci ilin martında növbəti dövlət çevrilişi cəhdinin qarşısı alınandan sonra Qərblə əməkdaşlıq sazişlərinin bağlanması yolları tam açıldı. 1995-1998-ci illərdə Heydər Əliyev Avropa İttifaqının böyük dövlətləri, o cümlədən Böyük Britaniya ilə strateji xarakterli sənədlər imzaladı. Məlumdur ki, həmin illərdə neft müqavilələri sahəsində danışıqlar prosesinə o zaman Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin birinci vitse-prezidenti olan İlham Əliyev rəhbərlik edirdi. Sonralar həmin günləri o belə xatırlayır. Neft müqavilələrini imzalayarkən mən ilk növbədə geosiyasi məsələləri qaldırır, yalnız bu sahədə anlaşma əldə olunandan sonra texniki iqtisadi problemlərin həllinə keçir. Hər bir məsələni konkretləşdirməyə başlayırdım. Azərbaycan rəhbərliyinin bu gedişləri yalnız taktiki xarakter daşımırdı. Bəlkə də həmin dövr üçün mühüm əhəmiyyəti olan maliyyə gəlirindən çox, gələcək üçün prinsipial məna kəsb edən tərəfdaş kimi etimad qazanmaq daha önəmli idi. Azərbaycan həmin illərdə peşəkar diplomatik və siyasi iqtisadi gedişləri ilə etibarlı tərəfdaş imicini qazandı. Bundan əlavə, Azərbaycan enerji amilini xarici siyasətinin əsas elementlərindən birinə çevirməklə regional və qlobal səviyyədə cərəyan edən geosiyasi və geoiqtisadi proseslərin mahiyyətini dəqiq qiymətləndirdiyini sübuta yetirirdi. Xarici siyasətin vəzifələrini isə bir neçə qrupda birləşdirmək mümkündür. Birinci qrupa Azərbaycanın beynəlxalq və regional təşkilatlarda təmsil olunmasını, dünyanın bütün dövlətləri ilə bərabər hüquqlu və qarşılıqlı faydalı əməkdaşlıq əlaqələri yaratmasını, dövlətlərlə tərəfdaşlıq və müttəfiqlik münasibətləri qurmasını aid etmək olar. İkinci qrupa ölkənin azad bazar iqtisadiyyatı yolu ilə irəliləməsi üçün uyğun beynəlxalq şəraitin yaradılmasını, Azərbaycanın bütün beynəlxalq təşkilatlarda, o cümlədən iqtisadi yönümlü təşkilatlarda fəal iştirakının təmin edilməsini, xalqın mənafeyinə tabe edilmiş xarici iqtisadi siyasətin yer edilməsini, ölkə iqtisadiyyatının dünya iqtisadi sisteminə inteqrasiyasının təmin edilməsini aid etmək olar. Nəhayət, üçüncü qrupa əhalinin əsas hüquq və azadlıqlarının qorunmasına yönəlmiş beynəlxalq normaların həyata keçirilməsinə şərait yaradılmasını, regionda mehriban qonşuluq münasibətlərinə üstünlük verilməsi, Azərbaycana qarşı olan xarici təzyiqlərin qarşısını alan beynəlxalq himayənin və xarici ölkələrlə geniş informasiya mübadiləsinin mexanizmlərini formalaşdırmaq daxildir. Göründüyü kimi, 1993-cü ilin ikinci yarısından Azərbaycan sistemli bir xarici siyasət kursu götürüb. Onun tərkibində qlobal geosiyasi mühitin nəbzini tutan, beynəlxalq münasibətlər sistemində dövlətimiz üçün əlverişli şərait yaradan, ölkənin bütün regionlarda yerləşən dövlətlərdə əməkdaşlığını təmin edən istiqamətlər var. Bugün də Azərbaycanın xarici siyasət sahəsində ciddi uğurları göz qabağındadır. Azərbaycanın mürəkkəb bir regionda xarici siyasət sahəsində böyük uğurlar qazanması həqiqətən zirvəyə yüksəliş deməkdir. Bu yolda aşırımlardan inamla keçən, qarşıya çıxan maneələri qorxmadan dəf edən gənc müstəqil dövlət indi regionun lideridir. Dövlət başçısının rəhbərliyi ilə ölkəmizin xarici siyasətinin prioritetləri qətiyyət və inamla həyata keçirilir. Prezident İlham Əliyevin vurguladığı kimi, Azərbaycan artıq keçən əsrin 90-cı illərinin ölkəsi deyil. O güclü, sülhsevər və zəngindir. Azərbaycan Cənubi Qafqazın aparıcı dövləti olaraq bundan sonra da üzərinə düşən missiyanı yerinə yetirəcək. İldə Azərbaycan idmançıları uğurla iştirak etdilər. A variantı 26-cı yay olimpiya oyunlarında, B Sidney'də keçirilən 18-ci yay olimpiya oyunlarında, C futbol üzrə Avropa çempionatında, D Fransada keçirilən güləş üzrə dünya çempionatında. Vaxt gedir.
Aşağıdakılardan hansı Heydər Əliyevin birinci prezidentliyi dövrünə aiddir? Azərbaycanın BMT-yə daxil olması, Azərbaycanın Avropa Şurasına daxil olması, dünya Azərbaycanlılarının birinci qurultayının keçirilməsi, yoxsa əsrin müqaviləsinin imzalanması? Vaxt gedir. Beşinci sualımız belədir. 2023-cü il 4 avqust tarixi hansı hadisə ilə tarixə düşüb? Azərbaycan Respublikasının konstitusiyasına dəyişikliyi edilməsi ilə, dünya Azərbaycanlılarının birinci qurultayının keçirilməsi ilə, Bakı-Tbilisi-Ceyhan əsas ixrac boru kəmərinin istifadəyə verilməsi ilə, yoxsa İlham Əliyev Azərbaycan Respublikasının baş naziri təyin edildi? Vaxt gedir. Artıq 15-ci sualımızı geridə qoymuşuq və uşaqlar nə düşünürlər, oyun necə gedir onlar üçün, birinci mərhələ necə keçir, bunları soruşmaq istəyirəm. İlk olaraq başlayıq Xan Sarayı komandasından və Röya'dan. Röya biraz öncə danışmamışdı, buyur Röya. Normal, ilk çətin deyil. Neçə xal toplaya bilərsiniz? 15 xal. 15, 15 sual səsləndirmişik, 15 də bal toplayacaqsınız. Yaxşı bir nəticədir bu. 100%. Qala komandasında vəziyyət necədir? Aysən danışsın bəlkə Məhəmməd. Orta. Orta. Neçə xal toplaya biləcəksiniz Aysən? Bilmiyorum. Dəqiq cavabınız yoxdur. Çəlibəxan komandası Aysel, Nazilə. Oyun normal gedir. Olsa 15 xal fikrimdə toplayar. Yaxşı da 15 xal olsa. Və son olaraq Nuxa komandası Nəzirin, Nayra. Sizdə vəziyyət necədir? 15 xal toplaya biləcəksiniz? Dəqiq cavabınız yoxdur. Biz davam edirik. Diqqətli olun bundan sonraki suallarda da. Çünki bir daha qeyd etmək istəyirəm. Birinci mərhələnin sonunda 4 komandadan biri oyunu tərk edəcək və ikinci mərhələdə biz 3 komanda ilə oyuna başlayırıq. 16-cı sualımızla davam edirik. İlham Əliyevin ikinci prezidentliyi dövrünə aşağıdakılardan hansı aiddir? A. Dünya Azərbaycanlılarının ikinci qurultayının keçirilməsi. B. Bakıda İstiqlal abidəsinin ucaldılması. C. Bakıda Muğam Aləmi Musiqi Festivalının keçirilməsi. D. Azəri Çıraq Günəşli Yataqlarının neft hasilatına başlaması. Vaxt gedir. Heydər Əliyevin Azərbaycanda ilk hakimiyyəti illəri hansı müddətdə olub? A. 1967-82-ci illərdə, B. 1969-1982-ci illərdə, C. 1964-76-cı illərdə, D. 1971-1982-ci illərdə. Vaxt gedir. Birinci prezidentliyi dövrünə aiddir. A. Senzuranın ləğv olunması, B. Heydər Əliyev ordeninin təsis edilməsi, C. Dünya Azərbaycanlılarının birinci qurultayının keçirilməsi, D. Konstitusiya Məhkəməsinin yaradılması. Vaxt getdi. Sentyabr 1994-cü ildə əsrin müqaviləsinin bağlanması mərasimində iştirak etməyən dövlət hansıdır? A. Amerika Birləşmiş Ştatları, B. Rusiya, C. Türkiyə, D. Hindistan. Vaxt gedir. Sonuncu sualı səsləndirirəm, daha diqqətli olun, çünki bu sual sizə bir xal qazandıra bilər. Aşağıdakılardan hansı Heydər Əliyevin siyasi fəaliyyəti dövründə baş verməyib? A. Azərbaycan Respublikasının konstitusiyasının qəbul edilməsi, B. Azərbaycan Respublikasında ilk bələdiyyə seçkilərinin keçirilməsi, C. Azərbaycanın MDB-yə daxil olması, D. Azərbaycan Respublikasında ikinci bələdiyyə seçkilərinin keçirilməsi. Vaxt gedir. Sual üçün ayrılan vaxtımız ümumilikdə birinci mərhələnin əsas hissəsi burada bitdi. Biraz sonra nəticələri açıqlayacaq. Belə, artıq biraz öncə qeyd elədiyim kimi birinci mərhələnin əsas hissəsini biz geridə qoymuşuq və qalıb nəticələri açıqlamaq 4 komandadan biri oyunu tərk eləyəcək, hansı ki, ən az xal toplayan komandadır bu. Və mən başlamaq istəyirəm Nuxa komandası ilə görə 20 sualdan neçəsinə doğru cavab vermişsiniz və ikinci mərhələyə keçmə şansınız var sizin fikrinizcə? Var. Buna inanırsınız? Bəli. Çəlibixan komandası bəs? Məncə 20-30 olmalıdır. 20-si də doğru olmalıdır. Bəli. Çox böyük iddiadır bu.
Əminsiz bundan? Bəli. İnşallah belə də olar. Qala komandasında vəziyyət necədir? Məhəmməd, Aysən, 20 sualının 20-sinə də doğru cavab yaza bilərsiniz? İnşallah yazmış olaraq. Cavablarınızdan əminsiniz, yoxsa tərəddüd etdiyiniz cavablar var idi, hansı ki, onu da qeyd etmişsiniz? Tərəddüd etdiyimiz var. Var idi. Çox idi belə suallar? Var idi biraz. Biraz yüksək səslə danışın. Biraz var idi. Son olaraq Xan Sarayı komandasından Nur Paşa. Necə keçdi oyun? Belə də. Neçə xal toplaya bilmişsiniz 20 sualdan, neçəsini doğru cavablandırmışsınız, tərəddüd etdiyiniz suallar var idi və yaxud da ola bilər ki, heç cavablandırmadığınız suallar var orada? Hamısını cavablandırmışsınız. Neçəsi doğru ola bilər? Minimum. 10-10. Necə? 10-10. 10-u doğru ola bilər. Ən az iddianı bizim son komandamız Xan Sarayı komandası söylədi, amma bunun nəticələri təbii ki, bildirəcək ki, hansı komanda necə xal toplayıb və ikinci mərhələyə hansı komandalarla birlikdə keçid alırıq. Belə artıq nəticələri açıqlamaq vaxtıdır və biz başlayırıq ilk olaraq, elə ardıcılığı pozmayaq Nuxa komandası ilə. Hazırsınız? Neçə xal toplamışsınız? Qızlar bilmirlər, heç bir variantları yoxdur. Son məqamdır. Və yekun nəticə olaraq sizin birinci mərhələdə qazandığınız xalların sayı 12 xaldır. 20 sualdan 12-sini doğru cavablandırmışsınız. Davam edirik Çələbi xan komandası ilə. Çələbi xan komandası 20 sualdan 17-sini doğru cavablandırıb. Təbriklər, 20 sual icra edirsiniz, 3 xal az, 17 xalınız var. Davam edirik qala komandası ilə. Qala komandası söylüyürdü ki, 20 suala doğru cavab yazsaq pis olmaz. 10 xal toplamışsınız. Hələlik ən az xal sizdədir. Son olaraq Xan Sarayı komandası. Nur Paşa heç inanmırdı özünə. Özünə deməyim, komandasına. Biraz tərəddüdlə danışırdı. Neçə xal toplaya bilərsiniz? Variantınız var? Yoxdur. Birinci mərhələnin sonunda Xan Sarayı komandası Nur Paşa və Röya 20 sualdan 9-unu səhv cavablandırıblar, 11-ini doğru cavablandırıblar. Və artıq nəticələrdən də məlumdur ki, bir komanda oyunu tərk edəcək, bu komandamızsa qala komandasıdır, 10 xalınız var uşaqlar. Uğurlar arzulayıram sizə həm öz fəaliyyətinizdə, şəxsi həyatınızda və təbii ki, ali təhsilinizdə. İnşallah hər şey ürəyiniz necə istəyirsə belə də olacaq və bu oyunda sizi bir daha dəvət edirəm, bir daha görmək istəyirəm. Yəqin ki, sizin də yekun fikirləriniz olacaq, onları eşidək. Buyurun. Digər yarışmaçılara uğurlar arzulayıram. Təşəkkür edirəm. Biz də sizə uğurlar arzulayırıq və biz də burdan 18 saylı orta məktəbə və Kişkənd 1 saylı orta məktəbə müəllim və şagird kolleksiyasına salamlarımızı göndəririk. Aysən, buyur, sən öz fikirlərini söylə. Uşaqlara uğurlar arzulayırıq. Biz də sizə uğurlar arzulayırıq, təşəkkür edirik. Zəhmət olmasa mənə yaxınlaşın. Qeyd edəyim ki, bir daha qeyd eləmək istəyirəm ki, buyurun. Bugünkü buraxılışımız Şəki Şəhər Təhsil Şöbəsi və Kanal S-in birgə təşkil etdiyi Ümumili Lider Heydər Əliyevin 91-ci il dönümünə həsr olunmuş Biz müasir Azərbaycan tarixini öyrənirik başlığı ilə keçirilir və diplomları sizə təqdim etmək istəyirəm. Buyur Aysən, buyur Məhəmməd. Uğurlarınız bol olsun, davamlı olsun. Uğurlar arzulayırıq sizə, buyurun. Belə, biz birinci mərhələni elə burada yekunlaşdırırıq. Bir komandamızla artıq vidalaşdıq. Üç komandayla digər mərhələyə keçid alırıq. Nuxa komandası, Çələbi xan komandası və Xan Sarayı komandası. Artıq Bilik Xəzinəsində ikinci mərhələni izləyirsiniz. İkinci mərhələnin şərtləri ilə sizi tanış edirəm. Hər bir komandaya ayrı-ayrılıqda 10 sual veriləcək. Hər doğru cavaba görə siz 2 xal qazanacaqsınız. Əgər yanlışa yol versəz, 1 xalınızı itirəcəksiniz. Və qeyd edim ki, bu 1 xalı, yəni itirdiyiniz xallar birinci mərhələdə qazandığınız xallardan çıxılacaq. Ona görə çalışın, səhvə yol verməyin ki, qazandığınız xallar qalsın və üzərində xal gələsiniz. Əgər bilmədiyiniz hər hansı bir sual olarsa və yaxud da əmin deyilsiniz ki, bu doğrudur, yarımçıq bilirsiniz cavabları, buna tez pas söylüyorsunuz və maksimum çalışın ki, vaxtınızdan qənaətlə istifadə edin. Çünki bir dəqiqə vaxtı, belə düşünsək, 10 sualı hər birinə 6 saniyə vaxt gedir. Çalışın ki, bilmirsinizsə və yaxud da heç tanış deyilsinizsə, tez pas söylüyün ki, vaxtınızı itirməyəsiniz. Tək məsləhətim bu olar, bir də həyəcanı kənara qoyun. Əsas şərti isə həmişə sona saxlayırıq. Hər bir komandanı yalnız bir iştirakçı təmsil edə biləcək. İndi qərarlaşın, görək kim bizimlə qalmaq istəyir. Ən yüksək xal olan komandamız Çələbi xan komandasıdır. Kim bizimlə qalmaq istəyir? Nazilə yoxsa Aysel? Aysel bizimlə qalmaq istəyir. Növbəti komandamız Nuxa komandasının 12 xalı var. Sizdən kim qalır?
Nayra bizimlə qalır. Son olaraq Xansaray komandasından kim bizimlə qalır? Nurpaşa yoxsa Röya? Hələ də qərar verə bilməyiblər deyəsən. Röya bizimlə bərabər qalır. Digər iştirakçılarımız buyurun auditoriyada əyləşin. İlk olaraq biz başlayırıq Çələbi xan komandasından və komandanın iştirakçısı Aysel ilə oyuna başlayırıq. Aysel, hazırsan? Başlaya bilərik? Başlayaq. Çələbi xan komandası üçün vaxt getdi. 1990-cı il noyabrın 17-sində Naxçıvan parlamentinin siyasında hansı mühüm hadisə diqqəti daha çox cəlb edir? Pas. 1918-ci ilin 9 noyabr və 1991-ci ilin 5 fevralı Azərbaycan tarixi üçün necə xarakterizə olur? Bayraq qəbulu. Doğrudur. Heydər Əliyev ilk dəfə nə vaxt Şəkiyə gəlib? Pas. 1993-cü ilin avqustunda Azərbaycan Respublikasının cənub bölgəsində nə baş verdi? Talış-Buxar Respublikası dövə çevrişi. Doğrudur. Məşət kondisionerləri zavodu 75, hansı ilə tikilib? 1975. Doğrudur. Badamdar, Əhmədli, Günəşli, Höfsan kimi yaşayış massivlərinin salınması Heydər Əliyevin fəaliyyətinin hansı dövrünə təsadüf edir? 69-82. Doğrudur. Azərbaycan Respublikasının prezident vəzifəsi nə vaxt təsis edildi? 1990 may. Doğrudur. 1994-cü ildə aprel ayında xarici ticarətin sərbəstləşdirilməsi haqqında fərmanda nə nəzərdə tutulurdu? Pas. Azərbaycan Respublikası nə vaxt BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü seçilməsi? Cavabı qəbul edirəm, bu yanlış cavab idi. Bir sualı səsləndirə bilmədik, digər 9 sualı cavablandırdınız. Necə keçdi oyun? Normal idi. Yəni, suallar çox çətin gəlmədi ki, sizə? Çox çətin deyildi, amma vaxt biraz. Vaxt az idi. Bəlkə də yaxşı istifadə eləmədiniz. Amma normal istifadə elədiniz. Biz davam edirik. Növbəti komandamız Nuxa komandasıdır. Nuxa komandasından Nayra bizimlə qalıb. Nayra, hazırsan oyuna? Başlaya bilərik? Başlayaq. Yüksək səslə danışın ki, mən sizi də eşidim. Olur. O zaman Nuxa komandası üçün, Nayra üçün vaxt getdi. Məhəmməd Füzulinin 500 illik yubileyi nə vaxt keçirildi? 1996. Doğrudur. Azərbaycanda sahibkarlığın inkişafı ilə əlaqədar olaraq Sahibkarlar Şurası neçənci ildə yaradılıb? Pas. Milli Elmlər Akademiyasının Naxçıvan bölməsi nə vaxt təsis olunub? 1991. Yanlışdır. BMT Təhlükəsizlik Şurasının Azərbaycanın ərazisinin işğalı ilə bağlı hansı qətnamələri var? DQMB. Hansı qətnamələri, saylarını söyləməlisiniz? BMT Təhlükəsizlik Şurasının Azərbaycan ərazisinin. Azərbaycan Respublikasının Milli Ensiklopediyasının nəşri haqqında prezident fərmanı nə vaxt imzalanıb? 2000-ci il. Yanlışdır. Dünya Azərbaycanlılarının 3-cü qurultayı neçənci ildə keçirilib? 2006. Yanlışdır. Azərbaycan dilində latın qrafikası ilə kütləvi nəşrlərin həyata keçirilməsi haqqında prezident fərmanı hansı ilə təsadüf edir? 1991. Yanlışdır. Azərbaycanın ilk peki Azerspace 1 nə zaman fəzaya çıxarılıb? Pas. Azərbaycan qazının Avropaya nəqlini nəzərdə tutan Şahdəniz 2 sazişi nə vaxt imzalanıb? 2013-cü ildə. Necə keçdi oyun? Yaxşı biraz olmadı. Tələsiz. Bəli. Belə, sizin üçün də oyun bitdi. Davam edirik digər komandayla. Xansaray komandası ilə və Röya ilə oyunumuzu davam edirik. Röya, oyuna hazırsınız? Bəli. Başlaya bilərik? Bəli. O zaman Xansaray komandası üçün, Röya üçün vaxt getdi. Azərbaycanda 2 fevral hansı gün kimi qeyd edilir? Pas. 2012-ci ildə görkəmli dramaturq Axundovun neçə illik yubileyi qeyd edildi? 100 illik. Yanlışdır. Azərbaycanda 9 noyabr nəyə görə hər il qeyd olunur? Bayraq günü. Doğrudur. Prezident İlham Əliyev ilk dəfə neçənci ildə prezident seçilib? 2003-cü il. Doğrudur. Kəlbəcər nə vaxt işğal olunub? 1992. Yanlışdır. 93. Azərbaycanda torpaq islahatı haqqında qanun hansı ildə qəbul edildi? 1996. Doğrudur. Şəmkir Yenikənd su elektrik stansiyası nə vaxt istifadəyə verilib? 1998. Yanlışdır. Heydər Əliyev Azərbaycanda vətəndaş müharibəsi təhlükəsinin qarşısını almaq məqsədi ilə Azərbaycanın 18 oktyabr Azərbaycan xalqı hər il nəyə görə böyük sevinç və bayram kimi qeyd edir? Müstəqillik günü. Doğrudur. Azərbaycanı dünyada ilk dəfə müstəqil dövlət kimi hansı ölkə tanıdı? Doğrudur. Heydər Əliyev Azərbaycanda vətəndaş müharibəsi təhlükəsinin qarşısını almaq məqsədi ilə Azərbaycanı parçalanmadan qorumaq üçün 1993-cü ildə kimi baş nazir təyin etdi? Hey. Sürət Hüseynov, vaxtınız bitib artıq. Necə keçdi oyun, Rəya? Mikrofonu götürün. Normal. Normal keçdi. Artıq burada ikinci mərhələni yekunlaşdırırıq və digər komanda iştirakçılarını bura dəvət edirik. Gəlin uşaqlar. İştirakçılar da öz yerlərini aldılar və artıq müzakirələrinə başlayıblar. Nurpaşa və Röya arasında müzakirələr var. Bütün komandalar müzakirələr aparırlar. İlk olaraq biz başlayırıq Çələbi xan komandasından və Nazilədən. Nazilə, oyun necə keçdi? Yaxşı keçdi. Sən olsaydı nəticə dəyişərdi? Xeyr. Davam edirik Nuxa komandasından Nəzrinlə. Nəzrin oyunu kənardan izlədi. Necə keçdi sizin komanda üçün oyun? Biraz. Nayranın performansı necə idi?
Bir də suallar çətin idi. Suallar çətin idi. Sən olsaydı nəticə dəyişərdi, sən bilirdin cavabları. Xeyr. Xeyr, bilmirdin. Son olaraq, Xansaray komandası və Nur Paşa fikirlərini alaq. Yaxşı seçdi. Sən olsaydı nəticə dəyişərdi Röyanın əvəzinə? Bir-iki sual. Bir-iki sualı bilirdiniz, amma həyəcanın da onun üzərində gəlsə, yəqin ki, eyni nəticə olardı. Belə nəticələri açıqlamaq vaxtıdır. Çələbixan komandası ilə biz başlayırıq. Çələbixan komandasının 17 xalı var idi birinci mərhələnin sonunda. Bu mərhələdə isə 5 doğru cavab vermişsiniz və 1 yanlışa yol vermişsiniz. Ümumilikdə isə 26 xalınız var. Davam edirik Nuxa komandası ilə. Nuxa komandasının birinci mərhələnin sonunda 12 xalı var idi. İkinci mərhələdə isə 1 doğru cavab vermişsiniz, 3 yanlışa yol vermişsiniz və ümumilikdə 11 xalınız var. Son olaraq Xansaray komandası 11 xalınız var idi birinci mərhələnin sonunda, hər ikiniz qazanmışdınız. Bu mərhələdə isə 5 doğru cavabla və 3 yanlış cavab vermişsiniz Röya. Hazırda 18 xalınız var. Və bu o deməkdir ki, bu mərhələdə ən az xalı olan komanda Nuxa komandasıdır, Nəzrin və Nayra. Sizi bugün burada görmək bizim üçün xoş idi. Birinci mərhələdə çox yaxşı iştirak elədiniz və ikinci yerdə idiniz. Təəssüflər olsun ki, ikinci mərhələdə belə alındı. Təşəkkür edirəm sizə, məktəbinizə buradan salamlarımızı göndəririk. Mən də istəyirəm ki, yekun fikirlərinizi bizimlə paylaşasınız. Bura gəlməklə nə qazandınız? Mən əminəm ki, heç bir şey itirmədiniz, amma nə qazandınız onları bizimlə paylaşın. Yaxşı oldu. Nayra. Bilmədiyim şeyləri öyrəndim ən azından. Digər uşaqlara mən uğurlar arzulayıram. Sən heç bir şey söyləmək istəmirsən. 20 saylı orta məktəbə buradan salamlarımızı göndəririk müəllim və şagird kollektivinə və sıra gəldi qızların diplomlarını təqdim etməkdə. Zəhmət olmasa mənə yaxınlaşın. Nayra və Nəzrin, buyurun. Bir daha qeyd edim ki, bugünkü buraxılışımız Şəki Şəhər Təhsil Şöbəsi və Kanal İsim birgə təşkil etdiyi ümumili lider Heydər Əliyevin 91-ci il dönümünə həsr olmuş Biz müasir Azərbaycan tarixini öyrənirik başlığı keçirilir. Və ikinci mərhələnin sonunda bizim komandamız Nuxa komandasını yola salırıq. Buyurun, uğurlar arzulayıram sizə. Təşəkkür edirəm. İkinci mərhələni elə burada yekunlaşdırırıq və üçüncü mərhələyə keçid alırıq. Üçüncü mərhələdə bizimlə bərabər Xansaray və Çələbixan komandası var. Çələbixan komandasının hazırda 26 xalı var və Xansaray komandasının 18 xalı var. Bu deməkdir ki, ilk olaraq biz başlayırıq Çələbixan komandası ilə yarışmağa. Şərtləri açıqlayıram. Hər bir komandaya ayrı-ayrılıqda 10 açıq sual veriləcək. Hər doğru cavaba görə onlar 3 xal qazanacaqlar. Əgər yanlışa yol versələr, bir xallarını itirmiş olacaqlar. Ümid edirəm ki, bütün gücünüzü səfərbər edəcəksiniz və çünki bu son mərhələdir. Və bir qalib olacaq. Başlayırıq Çəlbixan komandası ilə. Oyuna hazırsınız? 10 sual verəcəm sizə. Hər suala görə 10 saniyədə vaxt veriləcək. Hər doğru cavaba görə 3 xal qazanacaqsınız. Əgər yanlışa yol versəniz, bir xal itirəcəksiniz. Aydındır? Başlaya bilərik. Başlayaq. İlk sualımız belədir. Rusiya Federasiyasında neçənci ildə Azərbaycan ili elan edildi? Vaxt gedir. Rusiya Federasiyasında neçənci ildə Azərbaycan ili elan edildi? 2005. Vaxtı saxlayaq. Vaxtı saxlayaq, vaxt bitir yəqin ki və cavabı qəbul edirəm. Əminsiniz bu cavabınızdan? Bu cavab doğru cavabdır. İlk 3 xalınızı qazandınız. Davam edirik. Qubadlı nə zaman erməni vəhşiləri tərəfindən işğal olundu? Vaxt gedir. 1993-cü il 18 avqust. Cavabı qəbul edim. Cavabı qəbul etdim, amma təəssüflər olsun ki, bu yanlış cavabdır. 31 avqust 1993-cü ildə. Davam edirik, qızlar. 1919-cu ilin avqustunda Azərbaycanın cənub bölgəsində nə baş verdi? Vaxt gedir. 1919-cu ilin avqust ayında. Yüksək səslə danışın. Muğan Sovet Respublikası yarandı. Muğan Sovet Respublikası yarandı. Cavabı qəbul edim. Cavabı qəbul etdim. Muğan Sovet Respublikası Azərbaycan Xalq Cümhuriyyəti tərəfindən ləğv edildi. Yaranmadı. Növbəti sualımız belədir. Heydər Əliyevin ikinci dəfə Şəkiyə gəlişi neçənci ilə təsadüf edir? Vaxtımız gedir. 2002-ci il. Digər komandanın cavabı var? Yoxdur. 2002-ci il doğru cavabımız idi. Davam edirik. Heydər Əliyev Kəlbəcərin iqtisadi həyatını 70-ci illərdə canlandırmaq üçün hansı mühüm addım atıb? Murov yolunun çəkilməsi. 1977-ci ildə Murov yolu çəkildi. Qəbul edeyim cavabı. Vaxtımız bitdi. Cavabı qəbul etdim. Bu doğru cavabdır. Prezident İlham Əliyev Türkiyənin mənafeyini son olaraq hansı sammitdə müdafiə edib? Vaxt gedir.
zirve görüşü. Necə? Aşqabad zirve görüşü. Aşqabadda zirve görüşü. Cavabı qəbul edim. Cavabı qəbul etdim. 2014-cü ilin aprelində Praqada NATO-nun şərq tərəfdaşlığı samitində. Doğru cavab belə idi. 20-ci əsrin 80-ci illərinin ikinci yarısında Sovet imperiyasında alkoqolizmə qarşı mübarizə kampaniyası Azərbaycana ziyan yoxsa xeyir verib? Vaxt gedir. Deyə görə kənd təsarifatında ziyan verdi. Saxlayaq vaxtı. Vaxtı saxlayırıq. Azərbaycana ziyan dəyib və əsas olaraq da söyləyirsiniz ki, mikrofondan istifadə edin. Üzüm bağları daha yəni qırıldı da hani təsarifatı. Bu doğru cavabdır. 3 xal daha qazandınız. 1923-cü ilin 28 aprelində anadan olmuş bu alim Azərbaycan xalqının tibb elminə öz nailiyyətləri ilə töhfələr verdi. Azərbaycan tibb elminin tarixinə adı qızıl hərflərlə yazılan bu qadın oftalmoloq kimdir? Vaxt getmir. Qəbul edim cavabı? Zərifə Əliyeva. Cavabı qəbul etdim, bu doğru cavabdır. ATƏT-in İstanbul samiti nə vaxt keçirilib? Vaxt gedir. 1999. 1999-cu ildə. Tələsmirsiniz ki, Asil? Yox. Cavabı qəbul edin. 1999-cu ilin noyabrında doğru cavabdır. Son sualınızı sırada. Azərbaycan gənclərinin 1-ci Respublika formu neçənci ilə təsadüf edir? Vaxt gedir. 2000. Necə? Yoxdur. Pas söylüyorsunuz. Digər komandanın cavabı var. Azərbaycan gənclərinin 1-ci Respublika formu neçənci ilə təsadüf edir? Mikrofonu götürün. 2009. 2009 yox, 1996-cı il 2 fevral tarixinə. Sizin üçün oyun bitdi, keçirik növbəti komandamıza. Xan Sarayı komandasından Nurpaşa və Röya indi yarışacaq. Üçüncü mərhələdə diqqətli olursunuz. İlk sualımız belədir. Azərbaycan Respublikasının Milli Ensiklopediyasının nəşri haqqında prezident fərmanı nə vaxt imzalanıb? Vaxt gedir. 2002. 2002-ci ildə. Cavabı qəbul edim, Röya. Cavabı qəbul etdim. 12 yanvar 2004-cü il doğru cavabı idi. BMT Təhlükəsizlik Şurasının 822 saylı qətnaməsi hansı bölgəmizlə bağlıdır? Vaxt gedir. BMT Təhlükəsizlik Şurasının 822 saylı qətnaməsi hansı bölgəmizlə bağlıdır? Vaxt gedir. Xocalı. Xocalı. Cavabı qəbul edim. Vaxtımız bitməyib elə. Cavabı qəbul etdim. Təəssüflər olsun ki, bu yanlış cavabdır. Kəlbəcərlə bağlıdır. Quam hansı təşkilatdır və nə zaman yaradılıb? 1997. Hansı təşkilatdır? Vaxt getmir, saxlamışıq vaxtı. Gürcüstan, Moldova, Azərbaycan. Cavabı birini söyləyin. Gürcüstan, Ukrayna, Moldova, Azərbaycan. Yüksək səslə danışın, Nurbaş. Gürcüstan, Ukrayna, Moldova, Azərbaycan. Neçənci ildə yaradılıb? 97.900. Bu doğru cavabdır, 3 xal qazandınız. Respublika günü xalqımız tərəfindən nə vaxt qeyd edilir? Vaxt gedir. 28 may. Cavabı qəbul edim. Bəli. Cavabı qəbul etdim. Vaxtımız bitdi, bu doğru cavabdır. Azərbaycanda ilk dəfə yerli özünü idarə etmə orqanı olan bələdiyyələrə seçkilər neçənci ildə keçirilib? Vaxt gedir. 1998. 1998. Vaxtımız hələ bitməyib, fikirləşə bilərsiniz. 98 cavabını qəbul edim. Doğru cavab 1999-cu ildə. Biraz diqqətli olun, tələsməyin. Xocalı faciəsində qəhrəmanlıq göstərən Azərbaycanın milli qəhrəmanları kimlərdir? Vaxt gedir. Milli qəhrəmanlar. Əlif. Bəli. Əlif Hacıyev. Vaxt bitdi. Əlif Hacıyev. Əlif Hacıyev. Əlif Hacıyev. Sonra Emin. Cavabı qəbul edirəm. Əlif Hacıyev və Tofiq Hüseynov. Doğru cavabımız belədir. Yəni belə desədin onlar da o birisini də qəbul edirəm. Azərbaycan Respublikasının konstitusiyasında neçə maddə insan hüquqlarına və onların təminatına həsr edilib? Vaxt gedir. 61. 61. Qəbul edim cavabı. Cavabı qəbul etdim. Çox tələsirsiniz. 61 yox, 48. Yeni Azərbaycan Partiyası neçənci ildə yaradılıb? Vaxt gedir. 2004. 2004. 1992. Hansı cavabı qəbul edim? 92. 92-ci il. Bu doğru cavabdır, noyabrın 21-də. İki sualınız qalıb, daha diqqətli olun. 1994-cü il 12 may tarixində ümumili lider Ulu Öndər Heydər Əliyevin böyük səyi nəticəsində hansı razılaşma əldə olundu? Vaxt gedir. Əsri müqaviləsi. Əsri müqaviləsi. Cavabı qəbul edim. Bəli.
NATO'ya üz qəbul olundu. NATO'ya üz qəbul olundu. Qəbul edim cavabı. Cavabı qəbul etdim. NATO'ya üzv qəbul olması variantını söylədiniz. Doğru cavabımız isə Ermənistanla müharibədə atəşkəsə nail olunması idi. Son sualımızdır. Diqqətli olursunuz. Azərbaycan neftinin dünya bazarlarına çıxarılması üçün hansı kəmərlərdən istifadə olunur? Vaxt gedir. Bakı Tiblis Ceyhan, Bakı Novorossiysk isə sonra bir də Vaxt bitib. Bakı Tiblis Ceyhan. Bakı Supsa. Sonra bir də Bakı. Yekun fikrinizi söyləyin, çünki vaxtımız bitir. Bakı Novosibir, Bakı Supsa, bir də Bakı Tiblis Ceyhan. Cavabı qəbul edirəm. Bakı Novorossiysk, Bakı Supsa, Bakı Ceyhan. Bu doğru cavabdır. Belə, artıq oyun bitdi. Həm Xansaray komandası üçün, həm də ümumiyyətlə, üçüncü mərhələmiz yekunlaşdı. Cavabları, nəticələri açıqlamaq vaxtıdır. İlk olaraq başlayırıq Çələbi xan komandasının xallarının açıqlanması ilə. Çələbi xan komandasının 26 xalı var idi. Üçüncü mərhələdə isə 12 xal qazanmışsınız və hazırda 38 xalınız var. Digər komandamız Xansaray komandasının 18 xalı var idi ikinci mərhələnin sonunda. Üçüncü mərhələdə qazandıqları xalın sayı isə 3-cü mərhələdə isə 10 xal daha qazanmışsınız və hazırda 28 xalınız var. Bu deməkdir ki, bugünün qalibləri Çələbi xan komandasıdır. Təbrik edirəm sizi. İlk olaraq istəyirəm mən Xansaray komandasının iştirakçıları öz fikirlərini bizimlə bölüşsünlər yekun olaraq. Nurpaşa və Rəya. Normal seçdi. Sizi burada görmək xoşuldu. Əminəm ki, sizin üçün də burada olmaq xoşuldu. Və uğurlar arzulayıram sizə fəaliyyətinizdə. İnşallah bundan sonraki həyatınızda həm şəxsi, həm də təhsil sayəsində həmişə uğurlar qazanasınız və səsiniz həmişə ucalardan gəlsin. Mən istəyirəm ki, son olaraq sonda qalan iki komandamıza diplomlarını Şəki Şəhər Təhsil Şöbəsinin metodisti Anar Məmmədov versin. Anar müəllim, buyurun. Xoş gördük sizi. Çox sağ olun, Sümit xanım. Mən əvvəlcə yarış iştirakçılarını salamlayıram və qaliblərimizi ürəkdən təbrik edirəm. Vaxt itirməyə yaxınlaşsınlar bura, buyurun. Zəhmət olmasın, digər tərəfə keçin, Rəya və Nurpaşa. Anar müəllim təqdim edəcək diplomları, amma mən istəyirəm bir daha xatırladım ki, bugünkü buraxılışımız Şəki Şəhər Təhsil Şöbəsi və Kanal S-in birgə təşkil etdiyi ümumili lider Heydər Əliyevin 91-ci il dönümünə həsr olunmuş Biz müasir Azərbaycan tarixini öyrənirik başlığı ilə keçirildi və bugün 3-cü mərhələyə qədər gəldi bizim komandalarımız. Çox böyük nailiyyətdir, təbrik edirəm. Buyurun, siz diplomları təqdim edin Nur Paşa və Rəyaya. Təbriklər, uğurlar arzulayırıq sizə, buyurun. Sözsüz ki, bugünkü yarışma çox maraqlı keçdi. Bugünkü yarışma bayaq Zümrüt xanımın qeyd elədiyi kimi ümummilli liderimiz, ulu öndərimiz Heydər Əliyevin 91-ci il dönümünə həsr olunmuş Biz müasir Azərbaycan tarixini öyrənirik adlı bilik yarışması keçirildi. Sözsüz ki, bu yarışın maraqlı, məzmunlu, eyni zamanda şagirdlərimizin bu suallara düzgün, daha çox düzgün cavab verməsi təbiidir. Ona görə ki, Şəki Şəhər Təhsil Şöbəsinin rəhbərliyi tərəfindən təsdiq olunmuş qrafika uyğun olaraq fevral ayının əvvəllərindən başlayaraq Heydər Əliyevin adını daşıyan Heydər Əliyev mərkəzində ümumtəhsil məktəblərinin, Şəki Şəhər ümumtəhsil məktəblərinin 11-ci sinif şagirdlərinin açıq dərsləri keçirildi. Bu dərslərdə Şəki Şəhərinin ümumtəhsil məktəblərinin ən tanınmış tarix müəllimləri dərs keçdi və bu da bundan irəli gəldi ki, şagirdlərimiz bu dərsdə çox fəal iştirak ediblər və bugün də bunu çox yaxşı bir şəkildə göstərdilər. Hər birini mən qaliblərə təbrik edirəm. Biz də təbriklərə qoşuluruq və təşəkkür edirəm. Sizə uğurlar arzulayıram və istəyirəm ki, bugünün qaliblərini bura dəvət edin. Buyurun, qızlar, Çələbi xan komandası. Yaxınlaşın, diplomlarını siz təqdim edin, Anar müəllim. Uğurlarınız bol olsun. Təbrik edirəm.
Təşəkkürlər. Heç bir yer ayrılmırıq, çünki elə bu saniyə sağollaşırıq. Bu həftəyə ayrılan vaxtımız da bitir. Gələn həftə görüşmək ümidiləsinlə sağollaşırıq. Sağlıqla qalın və sonda bir daha Şəki Şəhər Təhsil Şöbəsinə və Şəki Şəhər Təhsil Şöbəsinin müdiri Sudabər İsmayılovaya dərin təşəkkürümüzü bildiririk. Bir daha qeyd edirəm ki, bugünkü buraxılışımız Heydər Əliyevin 91-ci ildönümünə həsr olunub. Sağlıqla qalın.